O vaxtı AXCB liderləri Pribaltikaya gedərək erməni nümayəndələri ilə görüşdülər və bir bəyanat imzaladılar. Bəyanatın adı belə idi. Qarabağda keçirilən əməliyyatlar zamanı yerli erməni əhalisinin hüquqlarının Mütəllibov tərəfindən pozulması. Kreml bundan sonra bunu bildi, Qarabağda hərbi əməliyyatları dayandırmaq haqqında göstəriş verdi. Bizim qəhrəman oğlumuz Daxili İşlər Naziri Məhəmməd Əsədov Moskvanın təzyiqi ilə işdən çıxarıldı və beləliklə də Qarabağda bizim uğurlu əməliyyatlarımız dayandı. Bax, mən deyirəm ki, bu milli satqınlıqdır, milli xəyanat idi. Deputat olana qədər Moskvich 412-də gəzən Axundovanın milyonlarla dəyəri olan validata sahib olmasının pərdaxası nələrdir? Dələduzluğa görə həbs olunan şəxs günaşırı Elmir Axundovaya 5000 manatı niyə aparıb? Binəqədir Rayon Məhkəməsində hakim İlkin Əliyevin sədirliyi ilə deputat Elmir Axundova və oğlu Həbib Axundovun iddiasına baxılıb. Hakim deputat xanımın və oğlunun şikayətini araşdıraraq hesab edib ki, verdikləri şikayət qanuni və əsaslı deyil. Ona görə də şikayət təmin edilməyib. Bu iddianın meydana çıxmasına səbəb olan hadisələr 2013-cü ildə cərəyan edib. Həmin il Elmirə Axundova və oğlunun adı mətbuatın gündəminə 8 milyon manatlıq dələduz işinə görə keçib. İş üzrə zərər çəkənlər ölkə rəhbərliyinə mətbuata üz tutaraq deputatın oğlunun adı keçən dələduzluq işinin örtbasdır edilməsinin qarşısını almağa çalışırdılar. Buna Elmirə Axundova parlamentdə əyləşdiyi müddətdə əsasən nail ola bilmişdi. Məsələnin mahiyyəti bu idi ki, Elmirə Axundova oğlunun biznes qurduğunu deməklə ətrafındakılara müəyyən şəxslərə həmin biznesə yatırım etməyə çağırmışdı. Adamlar əllərindəki pul paranı Elmir Axundovanın oğluna vermişdilər. Bir neçə aya toplanan milyonları isə Elmir Axundova biznes ruh nul deməklə sahiblərinə qaytarılmasının mümkünsüzlüyünü diqqətə çatdırmışdı. Üstəlik şikayət edən zərər çəkənlərin susdurulması üçün addımlar da atılmışdı. Qoşaqalada milyoner kimi. Qəlyanın üstünü görsədi, üstünü. İndi mən görsədim. Oligarx i bomş. Dəlillər isə iş üzrə bütün oxları Elmir Axundovaya, onun oğluna tərəf çevirirdi. Amma buna baxmayaraq Elmir Axundova istədiyi hökmləri məhkəmələrdən ala bilirdi. Dünyada hər şey pul həll edir. Buraxılmış parlamentin deputatı Elmir Axundova bu sözləri müsahibələrinin birində söyləmişdi və bunu elə bil söz gəlişi demirdi. Deputat xanım da bu fikirlər uzun zaman kəsiyində formalaşıb yazsaq, yanılmarıq. Mətbuatdan da bəllidir ki, Elmir Axundova oğlu Həbib Axundovun dəbdəbəli eş işrət dolu həyatını geniş istimaiyyətdən gizlətməyə çalışır. Bu yolda deputat mandatı Elmir Axundova üçün seyirli çubuğa çevrilmişdi. Döymədiyi qapı, dəng etmədiyi vəzifə sahibi qalmamışdı. İstəyi də oğlunun növbəti, heç bir əndazəyə sığmayan cinayətə bərabər hərəkətlərinin örtbasdır edilməsi olurdu. Həbib Axundov isə hər dəfə daha artıq, daha böyük səsküylərin mərkəzinə gəlirdi. Bu hər-iki gün içində isə Elmir Axundovanın mandatı altında ələ aldığı mal mülklərin siyahları, oğlunun biznes adı ilə dost tanışdan aldığı milyonları əslində anasına daşıdığı da şübhə doğurmurdu. Elmir Axundovanın adı bu illər ərzində cinayət işlərinin əsas siması kimi keçib. Məsələn, bu gün dələduzluğa görə həbsdə olan Elnur İbrahimov axtarışa verilənə qədər Elmir Axundovanın evinin daimi sakini olub. Hətta Elnur İbrahimovun cinayət işinə əlavə edilən sənədlərdə onun Elmir Axundovaya günaşırı 5000 manat pul aparmasını təsdiqləyən telefon yazışmalarının çıxarışı SMS-lərdə var. Həmin çıxarış cinayət işinə əlavə edilsə də bu günə qədər qiymət verilməyib. Hazırda dələduzluğa görə həbsdə olan Elnur İbrahimovun Həbib Axundovla yazışdığı SMS-in isə məqsədi təxminən belədir. Elnur Həbibə yazır ki, uşaq aşağıdadır, anasına çatacaq 5000 manatı gətirib. Həbib isə ona söyüşlə cavab verir və deyib ki, görüşdədir, gözləsin. Nümayiş olunan bu SMS əslində Elmir Axundovanın Elnur İbrahimovun suçlu olduğu iş üzrə əsas şəxs kimi nəzərdən keçirməyə də imkan verir. Ən azı Elmir Axundovanı çağırıb Elnur İbrahimovdan 5000 manatı hansı xidmətlərə görə aldığını sorğulamaq bu gündə aktuallığını qoruyub saxlayır.
Bu həmin Elnur İbrahimovdur ki, dələduzluğa görə 9 illik cəzaya məhkum olub. Ona Elmur Axundovanın adından oğlu Həbib Axundov əflə azadlığa çıxacağını vəd edib. Deyib ki, anası Elmur Axundova əf komissiyasının üzvüdür. Onu yarım sroka azad edəcəklər. Elmur Axundova dələduzluğa görə həbsə alınan Elnur İbrahimovu hansı məziyyətinə görə azad etdirəcəkdir? Eyni zamanda Elnur İbrahimovun Elmur Axundovaya onun Avcenter ticaret mərkəzində yerləşdiyi binadakı mənzilinə günaşırı 5000 manat daşıması da sənədlərlə təsdiqini tapır. Rəsmi ittiham sənədlərinə görə işdə söhbət 8 milyon manatdan keçsə də, ortada ələ keçirilən məbləğin qat-qat artıq olduğunu söyləməyə əsas verən məlumatlar var. Elmur Axundova deputat olana qədər Moskvich 412-də gəzib. Bugün isə milyonlarla dəyəri olan faridata sahibdir. Azı 30 milyonluq mal mülkü haqqında məlumatlar ortalıqdadır. Cibində mandat gəzdirdiyi dövrdə sahibləndiyi mal mülkü milyonların mənbəyi haqda adının qarışdığı dələduzluq işindən savayı məlumat yoxdur. Təqdim olunan siyahdakı bahalı maşınlar, villalar, imarətlər, yaxda, favorit marketlər şəbəkəsindəki payı məhz Axundovanın deputatlığı dövründə əldə olunub. Deputatın aylıq gəliri maksimum 1700 manat civarında olduğunu nəzərə alsaq, Axundovanın bu varidatı bu yolla əldə etməsi ehtimalı yaranır. Deputatın bizneslə məşğul olması qanunla qadağandır. Bəs Elmur Axundova nə işlə məşğul olub ki, 30 milyonluq mal mülk əldə edib? Elnur İbrahimovun dələduzluq işində Elmur Axundovanın adı bu hər prosesdə onun məsləhət vericisi kimi keçib. Elmur Axundovanın özünün də bu məqamı təsdiqləyən səssiyası var. Elmur Hüseyin qızı Axundovanın varidatının siyasına da nəzər salaq. Toyota Prado minik avtomobili 2015-ci il buraxılışlı dövlət nömrə nişanı 90HH111, alış tarixi isə 28 iyul 2015-ci il. Audi Q7 minik avtomobili 2012-ci il buraxılışlı dövlət nömrə nişanı 10LS050. Alış tarixi isə 30 may 2013-cü il. Bundan əlavə Elmira Axundovanın adına Bakı şəhəri, Yasamal rayonu, Mustafa Süpri küçəsi 146, Kapitanski 146 ünvanında 2 mərtəbəli fərdi yaşayış evi. Nəsimi rayonu Səməd Vurğun küçəsi ev 60, mənzil 57-də 4 otaqlı 185 kvadrat metrlik mənzil. Xəzər rayonu Şüvalan qəsəbəsi 30/4181 saylı bağ evi. Yasamal rayonu Məhəmməd Naxçıvani küçəsi 9 saylı ünvanda yerləşən 38 saylı qaraj və 15 saylı ünvanda yerləşən qeyri yaşayış sahəsi. Nəsimi rayonu Nəsif bəy Yusifəyli küçəsində dəyəri 1 neçə milyon olan 6 mərtəbəli ofis. Port Baku Residence yaşayış kompleksində ümumi sahəsi 375 kvadrat metr olan 1109B saylı mənzil. 228 və 233 saylı dayanacaq yerləri. Qəbələ şəhəri Seyid Əzim Şirvani küçəsi 112 ünvanında mülkiyyətində olan 14 hektar torpaq sahəsi və üzərində yerləşən fərdi yaşayış evi. Bu, ictimaiyyətə bəlli olan mal mülküdür. Axundovanın deputatlığı dövründə oğlu Həbib Axundov kosmik sürətlə varlanıb. Yer gəlmişkən qeyd edək ki, Axundovların varlanması adlarının hallandığı çox milyonluq dələduzluq olaylarının baş verdiyi tarixdən sonraya təsadüf edir. Elmur Axundovanın oğlunun adı dələduzluq işində yanaşı, model Günel Mirzeyvanın müəmmalı ölümündə də qırmızı xətlə keçir.